Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin and içmə mərasimini izlədik. And içmə, yəni inaqurasiya. Biz bu sözün etimologiyasına nəzər salsaq, belə aydın olur ki, bu qədim Latın dilindən günümüzə qədər gəlib çıxıb və inaqura, yəni həsr edirəm mənasını ifadə edir. Və elə həyat fəaliyyətini xalqa və dövlətçiliyə həsr edən qalib liderin bugünkü çıxışının kontent, yəni məzmun analizini qonaqlarımızla etməyə çalışacağıq. Təbii ki, verilişimiz əsnasında çıxışdan hissələri bir daha izləmək şərti ilə. Qonaqlarımız parlamentimizin üzvləri, Milli Məclisin deputatları Ceyhun Məmmədov, Sahib Aliyev və Tural Gəncəliyevdir. Xoş gəlmisiniz, təşəkkür edirəm Hoş gördük. gəldiyinizə görə. Əlbəttə ki, siz bugünkü bu tarixi siyasi hadisəni birbaşa canlı izləyən şəxslər sırasındaydınız. Yəqin ki, məzmuna keçməzdən əvvəl, həm də ilk növbədə qısa olaraq hər birinizin bir təəssüratlarınızı yəqin ki, almalıyıq. Necə gördünüz, siz bu çıxışı necə əks eləyirsiniz? Qısa olaraq hər birinizin fikirləşilmək istəyirdik. Buyurun. Hər zaman olduğu kimi Cənab Prezident çox dərin, konseptual bir çıxış etdi. Azərbaycanın Qarabağ zəfəri, bu zəfəri aparan yol, xalqımızın bu dövrdə nailiyyətləri, eyni zamanda xarici siyasətlə bağlı məsələlər və eyni zamanda gələcək hədəflər, gələcək planlar barədə öz fikirlərini açıqladı. Mən hesab edirəm ki, bugün Azərbaycan cəmiyyətini düşündürən, narahat edən hər bir məsələyə geniş bir formada Cənab Prezident yanaşdı və xüsusilə də bilirsiniz ki, biz son zamanlar yeni hədəflər barədə, yeni bir mərhələnin başlaması barədə danışırıq və bu mərhələ nədən ibarətdir, qarşıda hansı məqsədlər var, hədəflər var. O barədə Cənab Prezident çox geniş bir qeyd etdiyim kimi çıxış etdi və öz fikirlərini həm bizə, həm də ictimaiyyətə çatdırdı. Biz elə verilişimiz əsnasında həmin o yeni milli hədəflərin nədən ibarət olmasına detallı toxunacağıq. Sahib müəllim, sizin fikirləriniz, yəni nitq əslində müqayisəli təhlillə başlanıldı və ilk prezidentlik dövrünün ilk and içmə mərasimində verilən sözə əməl etmə məsələsi ilə başlandı. Bu həm də bir, belə desək, bir sözün imza olma məsələsi və eyni zamanda bir hesabat xarakteri kimi də yəqin ki, biz bunu qəbul eləyə bilərik. Siz nələri gördünüz? Əgər öncə təəssüratdan başlasaq, bir mənalı. Açıq deyim ki, bu dəbdəbədən uzaq olduğu qədər də möhtəşəm bir inaqurasiya idi. Yeri gəlmişkən, seçki kampaniyasının özü kimi inaqurasiyada da heç bir şou elementi yox idi. Bilirsiniz ki, buna bəziləri getməyə daha çox üstünlük verirlər. Ən az ona görə yox idi ki, çünki ortada ədalətli qələbə var və ortada məzmun var. Artıq formaya burada heç bir ehtiyac duyulmur. Və açığını deyim ki, mən orada yanımda oturan həmkarıma da bildirdim ki, biz səninlə bir zamanlar ən bədbəxt, indi isə ən xoşbəxt nəslin təmsilçiləriyik. Bizim gəncliyimiz məhz ard-arda məğlubiyyətlər dövrünə, ədalətsizliklər, vətəndaş qarşıdurması dövrünə düşdü. Amma indi biz həmən gəncliyi keçirən adamlar bu yaşımızda görün, zəfər seçkisinin Müzəffər komandanının sözünün hər mənasında inaqurasiya mərasimində iştirak edirik. Bundan böyük xoşbəxtlik ola bilərmi? Gənclik obrazlı desək, təbii ki, gənclik itirilsə də, gənclik dövründə o bəzi nüanslar itirilsə də, ədalət yerdə qalmadı. Və əslində ədalətlə bir növ gənclik enerjisi də qayıtdı. Hər kəs başqa hisslərlə gələcəyə köklənir və yeri gəlmişkən Cənab Prezidentin elə çıxışının özü də həm bir növ keçmişin hesabatı idi, özü də çox ibrətli hesabatı idi. Orada söhbət sadəcə Azərbaycan bayrağının qaldırılması məsələsindən getmir ki, 2018-ci ildə mən belə demişdim, torpaq bütünlüyü bərpa olunacaq, bunsuz danışıqlar yoxdur. Mən bayraq meydana açılarkən demişdim ki, bu bayraq Şuşada da, Xankəndində də dalğalanacaq və dalğalandı da. Amma eyni zamanda bəziləri
ayrı cür yozluğu müəyyən məqamlara toxundu. O zamanlar keçirilən əməliyyatlara, bu əməliyyatlar sonra nəylə nəticələndi? Bu son dərəcə ibrətamiz məsələlər idi və yəqin ki, biz onun üzərində sonra dayanacaq. Mütləq qayıdacaq. Tural müəllimin də təəssüratlarını eşitdiyindən sonra. Bəli, təbii, cənab prezidentin bugünkü inaqurasiya çıxışı çox möhtəşəm, strateji vizyonu olan dərin bir çıxışıydı. Son 20 ildə Azərbaycanın haradan haraya gəlməsi, göstəricilər, iqtisadi göstəricilər, statistika, həmçinin konseptual baxımdan analiz, təhlil və cənab prezidentin çıxışında önəmli məsələ ondan ibarət idi ki, artıq Azərbaycan regional da deyil, qlobal bir oyunçuya çevrilmişdir və qlobal məsələlərin formalaşmasında, qlobal gündəlikdə duran məsələlərə təsir edilməsində Azərbaycan bundan sonra daha aktiv və proaktiv bir siyasət aparacaq ki, bu da Azərbaycanın yeni bir oyuncu kimi və eyni zamanda da Türk dünyasının yeni bir güc mərkəzi kimi formalaşmasına xüsusi diqqət çəkdi və Azərbaycan da Avrasiya məkanının Türk dünyasının liderlərindən biri və yeni qlobal oyuncu olması cənab prezident tərəfindən bunun artıq mesajı verildi və Azərbaycan, yeni bir Azərbaycan, yeni güclü liderlə irəliyə doğru addımlarla gedəcək. Müqayisəli təhlil məsələsinə toxundunuz. Elə rejissorumuz hazırda qeyd edir ki, bu son 20 ildə hardan hara gəlmişik məsələlərini özündə etibar edən çıxışdan bir fragment artıq hazırdır. Həmin o iqtibası dinləyək, daha sonra söhbətimizə qayıdırıq. Buyurun. 20 ildən çoxdur ki, Azərbaycan xalqı mənə öz dəstəyini göstərir. 2003-cü ildə ilk dəfə prezident vəzifəsinə seçiləndə əziz xalqımı əmin etmişdim ki, qarşıda duran bütün vəzifələri icra etməyə çalışacağım, xalqın yüksək etimadını doğrultmağa çalışacağım. Bu illər uğurlarla dolu, qələbələrlə dolu illər olmuşdur. Çətinliklər də oldu, problemlər də oldu. Ancaq Azərbaycan xalqı bir yumruq kimi birləşərək, bütün çətinliklərə və problemlərə baxmayaraq, inkişaf və tərəqqi yolu ilə uğurla gedildi. 2003-cü ildə verdiyim bütün vədlər yerinə yetirildi. Bütün əldə edilmiş nailiyyətlərin mənbəyi Azərbaycan xalqıdır. Onun mənə göstərdiyi inam və onun vahid amal ətrafında birləşmə bacarığı. Biz doğrudan da bütün dünyaya sübut etmişik ki, böyük xalqıq, biz öz taliyimizi özümüz həll edirik. Ölkə qarşısında duran problemləri özümüz heç kimin köməyi olmadan həll edirik və əsaslı şəkildə həll edirik. 20 illik fəaliyyətmə müqayisəli təhlili aparıldıqda cənab prezident xalqın inamı ifadəsini işlətdi. Yəni, bu məsələni xüsusi qabartdı. Əslində, biz bir həftə əvvələ qayıtsaq, 7 fevrala qayıtsaq, seçici fəallığının olmasının nəticələri hələ heç aydınlaşmır, yəni nəticələrə gəlmirik. Sadəcə, seçki məntəqələrində olan fəallığa nəzər salsa, bu hələ özü də yəqin ki, xalqın bu məsələlərə münasibətinin göstəricisi kimi qiymətləndirilə bilərdi. Yoxsa necə? Əlbəttə, bir mənalı əslində bu çıxış zamanı cənab prezident çox geniş bir formada 20 ildə Azərbaycanın bütün sahələrdə əldə etdiyi uğurlara toxundu. Yəni, iqtisadiyyatımızın inkişafından tutmuş, torpaqlarımızın azad olunması və digər məsələlər barədə çox konkret faktlar əsasında müəyyən fikirləri söylədi və sizin də qeyd etdiyiniz kimi əslində Azərbaycan xalqının bu seçkidə fəal olması və yüksək səs verməsi cənab prezidentə bu siyasətin uğurlu bir siyasət olduğunu açıq aydın göstərdi. Əslində, cənab prezident çıxışının əvvəlində bu məsələyə toxundu ki, uğurlu, uğurla dolu, uğurla zəngin bir dövr oldu, mərhəl oldu. Burada biz müqayisə apararkən baxın, 20 il bundan əvvəl olan Azərbaycan hansı vəziyyətdə idi? 20% torpağı işğal olunmuş, 1 milyon vətəndaşı, köçkün, didərgin olan Azərbaycan. O Azərbaycan ki, ona deyilirdi ki, sən müharibə edə bilməzsən, sən işğalla barışmalısan, sən Ermənistana qarşı heç nə edə bilməzsən və bütün dünya
bir neçə dövlət istisna olmaqla hamısı Ermənistanın yanındaydı. Necə bugün onlar onun yanındadır. Bizə qarşı davamlı olaraq ədalətsiz yanaşma, ikili standartlar necə ki bugün vardı, o dövrdə də vardı. Və bugün sözün əsl mənasında Cənab Prezidentin rəhbərliyi ilə Azərbaycan bir möcüzə yaradıbdır. Bugün həmin dövlətlər, onlar və Ermənistan heç ağlına gəlməz ki, nə vaxtsa Azərbaycan bu qədər inkişaf edər və bu qədər Azərbaycan böyük uğurlara imza atar. İndi bizim uğurlarımızla bağlı biz danışarkən, bugün Azərbaycan ordusu dünyanın 60 güclü ordusu sırasındadır. Ya başqa bir sual biz verək. İllər öncə kimlər düşünə bilərdi ki, biz Xankəndini azad edəcək? Evet. Əslində, bugün Cənab Prezident o məsələyə çox geniş formada toxundu. Və həmən o terror yuvasında, həmən Azərbaycan əleyhinə planlar qurulan o yuvada Azərbaycan Prezidenti səs verəcək. Təbii. Və Azərbaycan heç zaman olmadığı qədər ərazilərinə nəzarət edəcək. Biz 90-cı illərin əvvəllərində müstəqilliyimizi elan etdik. Amma əslində biz tam müstəqil deyildik. Qeyd etdiyimiz kimi 20% torpağımız işğal edir. Biz heç zaman bütün ərazilərimizdə seçki keçirə bilmirdik. Biz heç zaman olmadığı qədər bir daha deyirəm o ərazilərə biz nəzarət edirik. Kimlərin ağlına gələrdi ki, Hadrut, Xocavənd, Xocalı və bugün Cənab Prezident bütün rayonların hamısının adını qeyd etdi və eyni zamanda da indi yəqin biz irəlidə toxunacağıq. İşğaldan əlavə, qısa müddətdə bu ərazilər bu formada bərpa olunur. Və ona da gəlirik ki, indi burada çox məsələlərə toxuna bilərik. Adətən dünya dövlətləri müharibə edəndə ölkə xalqı onu öz həyatında hiss edir. Biz 2020-ci ildə bilavasitə iqtisadi müstəvidə, əhalinin dolanışığında hansısa bir çətinlik hiss etdikmi? Biz bu müharibəni özümüz qazandıq, özümüz udduq. Bu müharibədə Azərbaycan özü öz mövqeyini ortaya qoydu və belə bir qələbəni təmin etdi. Həm də özür istəyirəm, orada digər bir qlobal obyektiv şərt də var idi. Biz pandemiyanı məsələdən kənara qoya bilmərik, onun da kifayət qədər dünya iqtisadiyyatına, dünya ümumiyyətlə sosial vəziyyətinə kifayət qədər mənfi təsirləri olmuşdu. Yəni, iki paraleli apardıqda vəziyyətin hansı mərhələdə olduğu daha aydın. Əlbəttə ki, yəni ümumiyyətlə həmin dövrdə dünya ölkələri yalnız pandemiya barədə düşünürdü. Demək olar ki, dünya iqtisadiyyatı durmuşdu, dünyanın nəbzi dayanmışdı. Və həmin dövrdə Azərbaycan ilə həmən o pandemiya ilə mübarizədə ən uğurlu bir modeli qoydu ortaya. Yəni, biz Qarabağdan danışırıq, biz həmin dövrdə də o vaksinlərin ədalətsiz bölgüsünə qarşı Cənab Prezidentin çox sərt reaksiyasını gördük. Azərbaycanın digər dövlətlərinə dəstəyini gördük, yardımını gördük. Buna baxmayaraq ki, Azərbaycan özünün daxilində nə qədər bu dəstəyə, bu yardıma ehtiyacı var və o mənada da... Bəzi ölkələrin bizə nisbətdə, bizim ədalətli işimizə nisbətdə, yəni işğal faktoruna nisbətdə qərəzini, ikili standartlarını görürdük. Amma sanki qlobal pandemiyada həmin o ölkələrin dünya ölkələrinə münasibətinin bir göstəricisi də oldu. Yəni daha aydın formada. Çünki bununla birbaşa təmasda olan ölkə iki tərəfli münasibətdə bəlkə bununla rastlaşır, ədalətsizlikləri hiss edir, amma qeyd etdiyiniz o vaksin bərabərsizliyi məsələsi bütün yəni, dünyaya sanki göstərdi ki, əslində ki, niyyət və əməl arasında. Yəni, tamamilə doğrudur. Baxın, yəni, indi biz bizə ədalətsiz mövqeyi deyirik. Vaksin məsələsində də o böyük dövlətlər aldılar, digər dövlətlərə vermirdilər və Azərbaycan bu məsələni Cənab Prezidentin timsalında beynəlxalq müstəviyə qaldırdı. BMT müstəvisində biz bunu müzakirə elədik. Neçə dövlət başçısı bu məsələyə münasibət bildirdi? Neçə dövlət bu ədalətsizlikdən danışdı? Hə. Və neçə dövlət digər dövlətə yardım göstərdi? Və o mənada yəni, Azərbaycanın bu istiqamətdə uğurları barədə biz çox geniş formada danışa bilərik. Yəni, irəlidə danışacaq. Mütləq qayıdacaq. Vaxtımız kifayət qədərdir. Biz 20 illi period, ümumiyyətlə 30 illi hətta period dünya tarixi nöqtəyi nəzərindən baxdıqda bu bir fragmentdir, çox fikir fragmentdir. Lakin bu kimi münaqişələr olan iki ölkə arasında, dünyanın müxtəlif hissələrində, biz geosiyasi xəritəyə baxdıqda, həmin o münaqişələrin həlli məsələsinin uzun 10 illiklər uzadıldığının, dondurulduğunun və digər məsələlərin şahidi olmaqdır. Yəni, biz 30 illik periodda bu problemin həll olunma məsələsini də yəqin ki,
tam fərqli bir kontekstdən izah etməli və şərh etməli. Sahib müəllimin şərhini eşitməzdən əvvəl elə 44 günlük vətən müharibəsi ilə bağlı iqtibasa nəzər salıb qayıdırıq. Biz döyüş meydanında cəmi 44 gün ərzində Ermənistan ordusunu tamamilə darmadağın etmişdik. Elə günə salmışdık ki, özlərinin etirafına görə 12 mindən çox fərarisi olmuşdur. Azərbaycan ordusundan bir nəfər də döyüş meydanını tərk edib qaçmamışdır. Bu bir daha Azərbaycan xalqının əylməz ruhunu göstərir. Bir daha göstərir ki, elə gənc nəsil yetişib ki, vətən uğrunda, torpaq uğrunda, milli ləyaqət uğrunda ölümə getməyə hazırdır və ölümə də gedirlər bizim gənclərimiz. Biz bütün dünyaya Ermənistanın uzun illər ərzində yaratmağa çalışdıqları mifləri darmadağın etdik. Erməni ordusunun qorxaq və təslimçi ordu kimi təqdim etdik. Bunu bizim cəsur döyüşçülərimiz qan tökərək, irəliyə gedərək, 5-6 müdafiə xəttini aşaraq sübut etmişdir. Və 44 günlük vətən müharibəsi bizim bir daha demək istəyirəm əyilməz ruhumuzu göstərmişdir. Azərbaycan xalqının iradəsini göstərmişdir. Azərbaycan dövlətinin gücünü göstərmişdir. Xalq bir yumruq kimi birləşdi və cəmi 44 gün ərzində bütün tarixi vəzifələr və strateji vəzifələr təmin edilmişdir. Biz əslində Cənab Prezidentin məhz torpaqlarımızın azad edilməsi sonra üzərində suverenliyin təmini ilə bağlı çıxışında çox maraqlı məqamlar vardı. O məqamlardan biri ondan ibarət idi ki, bir neçə dəfə Cənab Prezident bu məsələlərin üzərinə qayıtdı ki, bu savaş olmaya bilərdi və bu savaşın olmasında məsuliyyəti təkcə Ermənistan deyil, ondan geosiyasi alət kimi faydalanan böyük dövlətlər də daşıyırlar. Böyük dövlətlər deyəndə kimlər nəzərdə tutulur aydındır? Bu, Minsk qrupuna həmsədirlik edən ölkələrdir. İkinci, onu vurguladı ki, bu ikinci Qarabağ savaşından sonra Ermənistan üzərinə götürdüyü iki mühüm möhtəliyi yerinə yetirmədi. Bunlardan biri oradakı qanunsuz silahlı dəstələrin çıxarılması idi. İkincisi isə Zəngəzur dəhlizinin açılması məsələsi idi. Və orada onu dedi ki, bəlkə də Ermənistana məsləhət verirdilər ki, bunu yerinə yetirmə. Əslində, Cənab Prezidentin o bəlkə də sözü, o deməkdir ki, bəli, həqiqətən də belə idi. Biz heç də belə unutmalı deyilik ki, Fransa Prezidenti Macronu yəqin xatırlayırsınız. Bu, məhz həmən o təslimçilik aktının səhərisi günü Ermənistanın baş nazirini adekvatlıqdan uzaq adlandırdı ki, sən niyə belə bir akta imza atmısın? Bu məsələ vardı. Burada böyük dövlətlərin belə deyək, oynadıqları o mənfi rola toxunuldu. Və bir də ümumiyyətlə sonrakı addımlarda böyük dövlətlər hansı rol oynayırdılar. Bu, əsas məsələ idi və həmən o böyük dövlətlərin buradakı nökərləri baş verənləri necə təqdim edirlər. Cənab Prezident nə dedi? Dedi ki, biz Xankəndinin üzərində bayraq saçma əməliyyatı, belə deyək də, torpaqların üzərində suverenliyin tam təmin olunmasını belə qısa bir vaxtda və bu cür uğurla ona görə reallaşdıra bildik ki, ondan öncə ayrı-ayrı əməliyyatlar keçirilmişdir. Bu, Ermənistanla şərti sərhəddə olan əməliyyatıdır. Bu, məhz Laçın yolunla sərhəd buraxılış məntəqəsinin qoyulması, yəni ondan da öncə bilirsiniz ki, ekoloji aksiyaların məntiqi nəticəsi olaraq bu baş tutdu. Bu, Qarabağın özündə keçirilən ayrı-ayrı yüksəkliklərin azad edilməsi ilə bağlı əməliyyatlar idi və nəhayət antiterror tədbiri belə uğurla başa çatdı. Orada bu sözü işlətdi ki, bunlar hamısı bir-birinin məntiqi davamı idi. Burada situativ heç bir şey yox idi.
biri o birisindən doğurdu. Amma hatırlayırsınız mı, bu həmin qəbdə bağlı olduqları çevrələrin tapşırığı ilə seçkiləri boykot edənlər, özləri seçkidə iştirak etməyə, onun nəticəsini tarmadıqlarını deyib özlərini günüç vəziyyətinə salanlar o vaxt nə deyirdilər? O vaxt deyirdilər ki, Azərbaycan Rusiyanın diktəsi ilə məhz şərti sərhədlərdə gedir, torpaqlar tutur, Xankəndində isə separatçı ünsürlər, at oynadırlar və s. və ilaxır. Hətta yadınıza gəlirsə, bizim bu ekoloji aksiyanı belə lağa qoydular ki, hə, burada aksiya keçirirsiniz. Xankəndində isə Ruslar oturublar, eyni zamanda orada separatçı ünsürlər yenə nə istəyirlər, eləyirlər. Siz niyə Xankəndinə bayraq saçmaq haqqında düşünmürsünüz, ancaq bu cür addımlar atırsınız, yayındırıcı addımlar və bunun arxasında yenə də Rusiyanı görürdülər. İndi bütün baş verənlərdən sonra adam onlardan soruşmaq istəyir. Siz harada görmüşsünüz ki, böyük bir imperiya keçmiş olan dövlət məhz üstündə oturduğu budağı kəssin? Axı, bütün bu əməliyyatların hamısı sonra nə ilə nəticələndiyi göz qabağındadır. Bunlar onu məsul qəbdəkilərin tapşırığı ilə deyirdilər. Qəbdəkilərin burada məqsədi aydın idi. Bunlar qətiyyən istəmirdilər ki, Azərbaycan öz torpaqları üzərində suverenliyini tam təmin etsin. Yaxşı, sizə nə düşmüşdü? Siz niyə bunu edirdiniz? Sabah, üzr istəyirəm, qeyd etdiyiniz məsələlər işğal dövründə də, yəni qəbdəkilərin verdiyi təlimatlar və göstərişlər qarşı tərəfə, ərazi bütövlüyünün bərpasından sonra da, yəni 44 günlük vətən müharibəsindən sonra da baş verdi. Amma məsələ tam olaraq həllini tapdı. Yəni bu məsələ, ümumiyyətlə, separatizmin kökü kəsildi, elə ifadə olundu. Amma hazırda da elə bir ki, bu proses davam etməkdədir. İndi məqsəd nədir? İndi yenidən mi müharibə etmə istəyi var? Qarşı tərəf nəyə nail olmaq istəyir? Qarşı tərəf dediyi də qarşı tərəfin arxasında duranlar, yəni havadarlarından gelir sonra. Bilirsiniz, Ürfət müəllim, siz gördünüz inaqurasiya mərasiminə nə ilə başlanıldı. Cənab prezident özü keçdi, özü gəldiyi maşının sükan arxasını. Bu nə demək idi? Bu demək idi ki, qəbdəki bəzi dövlətlərdən fərqli olaraq, bu dövlətin başında duran sükan idarə edir. Həm de facto, həm de yuri. Və bu dövlət məhz ona görə müstəqil dövlət. Bizim müstəqilliyimizi həzm edə bilmirlər. Bizim ən zəif yerimiz haraydı? Qarabağ, onun üzərində suverenliyimizin təmin olunmaması. Bu da təmin olunandan sonra iqtisadi asırlığımız yoxdur. Başqa asırlığımız yoxdur. Və bu baxımdan da bunlardan asırlığımız yoxdur. Ona görə bunların bu cür reaksiya göstərmələri çox təbiidir. Torpaqlarımızın ona görə azad olunmasını istəmirdilər də. İndi görürlər ki, azad olunub, ona görə istəyirlər ki, təzədən görüntü yaratsınlar. Yəqin cənab prezidentin bununla bağlı çıxışda, sonda çıxışında çox önəmli məqamlar oldu. Yəqin ona qayıdacaq, orada görünəcək nəyə görədir bütün bunlar. Təşəkkür edirəm. Daha bir iqtibasa nəzər salaq, söhbətimizə qayıdırıq. 2018-ci ildə bax bu kürsüdən andışmə mərasimində demişdim ki, Azərbaycan-Ermənistan münaqişəsi yalnız və yalnız Azərbaycanın ərazi bütövlüyü çərçivəsində öz həllini tapmalıdır. Heç vaxt Azərbaycan xalqı öz ərazisində ikinci erməni dövlətinin yaradılmasına imkan verməyəcək və nəyin bahasına olursa olsun biz öz doğma torpaqlarımızı azad edəcəyik. O gündən cəmi 2 il yarım keçdi. Və Azərbaycan xalqı bir yumruq kimi birləşərək vətən müharibəsi nəticəsində torpaqlarımızın böyük hissəsini azad etmişdir. 300-dən çox şəhər və kənd azad edilmişdir. O cümlədən bizim mədəniyyət paytaxtımız Şuşa şəhəri işğalçılardan azad edilmişdir. Biz qan tökərək, şəhidlər verərək tarixi ədaləti bərpa etdik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz onların və 10 minlərlə Azərbaycan gəncinin şücaəti, fədakarlığı, qəhrəmanlığı sayəsində bugün azad Qarabağda yaşayırıq, qururuq. Ərazi
dövlümüzü bərpa edən, öz ləyaqətini bərpa edən halk kimi qururuq, yaradırıq və şəhər və kətlərimizi yenidən qururuq. Əslində çıxışdan əvvəl etdiyimiz söhbətə əlaqələndirsək bu fraqmentlə, biz ərazi bütövlüyümüzün bərpa olunmasından sonra da həmin o üç tərəfli bəyanatın bəndlərinə əmin olunmasını tələb edirdik və bu bəndlərə əməl olunsaydı, ondan sonraki proseslər tam fərqli məcrada davam edə bilərdi və suverenliyin tam bərpasından sonra da bir daha Azərbaycan öz niyyətini çox açıq ifadə edir. Yəni, geniş mənada götürsək, Cənubi Qafqazda davamlı sülhün və tərəqqinin bərpa olunması məsələsidir. Amma biz elə ötən günkü sərhəddəki insidenti yada sala bilərik, hansı ki elə dövlət başçısının çıxışında yer alırdı. Əlbəttə ki, bu insident elə sülhə atılmış güllə kimi, yəni obrazlı ifadə eləsək, nəzərdən keçirilə bilər, yəqin ki. Sahib müəllimə verilən, yəni sonuncu sual icazəniz də sizə ötürülsün bir daha. Yəni, indi nəyə nail olmaq istəyirlər qarşı tərəf və havadarları? Ermənistan və onun havadarları Cənubi Qafqazda davamlı sülhün bərqərar edilməsində maraqlı deyirlər və ona görə də yaranmış reallığı həm qəbul etmirlər, həm də post-münaqişə dövründə ortada olan normallaşma prosesi deyək, bunun irəliyə getməsinə, daha da yekun sülh sazişinin imzalanmasına aparan yolun ortasında hər dəfə bir maniyə əngəllər törədirlər və burada baxırıq ki, yenə də Avropa İttifaqının Ermənistanda həmin o bədnam missiyası, onların binokl diplomatiyası həyata keçirməsi, sonuncu şərti sərhəd zolağında baş verən təxribat xarakterli hərəkət onu göstərir ki, bəli, Azərbaycan öz sülh əlini uzadır, sülh müqaviləsinin layihəsini hazırlayıb Ermənistan tərəfinə təqdim edib, cənab prezident bunları çox gözəl izah elədi. Ancaq yenə də bütün bunların qarşısında biz Ermənistanın müstəqil subyekt olmaya-olmaya, başqasının əlində bir alət rolunu oynadığına görə bax, bütün bu problemlərlə qarşılaşırıq. Və digər mühüm bir məsələ odur ki, Azərbaycan müstəqildir, Azərbaycan konformist deyil, Qərb dairələrini, Avropa İttifaqını, Amerikada o beyin düşüncə mərkəzləri var. Onlar fikirləşirlər ki, Azərbaycan, belə deyək də, coğrafi və demografik göstəricilərinə görə Avropa İttifaqının üzvü olan Avstriya, Macaristan, Çexiya kimi ölkələrlə eyni ərazi və əhaliyə malikdir. Ancaq Azərbaycanın həyata keçirdiyi siyasətə baxanda çox böyük fərq görülür. Azərbaycan müstəqildir, heç kimdən asılı deyildir. Müstəqil iqtisadi siyasəti var, müstəqil Cənubi Qafqazda sözünü deyir və indi daha çox dünyada qlobal bir oyuncuya çevrilir. Neokolonializm siyasətinin ifşa edilməsi olsun, dünyada münaqişələrdən, zorakılıqdan əziyyət çəkən xalqların, etnik qrupların bir tərənnümçüsünə çevrilmişdir. Üzr istəyirəm, gəl, sadə dillədirsə, elə misalını çəkdiyiniz Avropa İttifaqının daxilində də o aparıcı ölkələrin digər ölkələrə münasibətdə hansı o diktat dili ilə danışdıqlarının şahidi, yəni biz dediyimizi etməlisən imperativi ilə danışırlar. Eyni formulanı Azərbaycana tətbiq etmə niyyətləri olub, bunu həyata keçirə bilmirlər, qıcıqlanırlar. Belə aydın olub. Bəli, qıcıqlanırlar, çünki yenə də Azərbaycan konformist deyildir, Azərbaycan öz müstəqil siyasətini aparır. Azərbaycan Avropa İttifaqının üzvü deyil ki, onların iqtisadi maraqlarından asılı olsun. Azərbaycan özünün müstəqil enerji siyasəti var, təhlükəsizlik siyasətini qurur, Avrasiya məkanında önəmli söz sahibidir. Bax, bütün bunlar dediyimiz kimi bəzilərini qıcıqlandırır. Məsəl üçün, örnəyini açıq deyək, Fransa. BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvündən biri, nüvə silahına malik olan ölkə öz işini, gücünü kənara qoyub Azərbaycana qarşı qara yaxma, ölkəmizə qarşı kampaniyanın aparılmasına rəhbərliyə edir. Sanki Fransanın dünyada başqa bir işi yoxdur. Bax, bütün bunlar hamısı Azərbaycanın bu müstəqil siyasət aparmasının nəticəsidir. Azərbaycan kimi göstərir? Sahib müəllim, imperialist ölkələrin harada görmüşsünüz ki, bir ritorik sual verir ki, harada görmüşsünüz ki, imperialist təfəkkürlü ölkələr hansı regionlarda maraqları azaldıqda və yaxud geri çəkildiyi də çox belə bu asanlıqla həyat keçirsinlər. Fransanın özünün son 36 ayda yəni 3 il müddətini nəzərdə tutaqda, Afrika qitəsində geosiyasi mövqeylərinin nə qədər
hansı təsirlərə məruz qalma, hansı ərazilərdən çıxmasını, lap belə açıq ifadə eləsək, gördüyü də onun aqressiyasının artması ilə də düz mütənasiblik təşkil elədiyinin şahidi olurdu. Bir də icazənizlə, Fəhməm, siz insidentlə bağlı dediniz. Bu, önəmli məsələdir, o sərhəddə baş verən də insidentlə bağlı. Bilirsiniz, deməli, bu insidentdən dərhal sonra fikir verdinizsə, Ermənistan ordusunda, baş qərargahda dəyişiklik getdi. Və Rusiyaya bağlı olduğu bildirilən bir neçə hərbçi dəyişdirilib. Yaradılan görüntünü görürsünüz. Belə bir görüntü yaradılır ki, məhz Azərbaycan sərhədçisi ona görə atəşə tutulmuşdur ki, bunun tapşırığı Brüsseldə üç tərəfli formatda danışıqların keçirilməsinin əleyhinə çıxan qüvvədən gəlib. Məhz buna görə bir məsələ var. Amma mən yanvarın 30-unda bununla bağlı yazmışdım ki, Azərbaycan ilə Ermənistan arasındakı şərti sərhəddə 10 min terrorçu ünsür yerləşdirilib. Yerkrapanın üzvləri. Buna həmən o terrorçu dəstənin başçısı özü deyir ki, terror başı özü deyir ki, bizim sayımız 1200-dən çatıb 10 minə. Yaxşı bu Avropa Birliyinin oradakı missiyası, onların terrorçu olduğunu çox yaxşı bilə-bilə, onların orada varlığını niyə görməzdən gəlirdilər? Onlarla yan-yana duraraq Azərbaycanın qarşıdakı mövqələrini niyə bircə seyr edirdilər? Yəni, səhv göstərirdilər ki, mən Yerkrapa terrorçusundan yan-yanayım. Fransız generalı onu göstərirdi bizə. Bəlkə də o göstərdiyi mövqələrdən biri idi, o binoklundan baxan mövqələrdən biri idi ki, onlar atəşə tutuldu və ona görə də cənab prezident çox qətiyyətlə dedi ki, qəti də cavabını aldılar. Yerkrapaya gəldikdə, bəli, Yerkrapada hələ bu 1-ci Qarabağ savaşı dönəmində bir çox ünsurların hansı ölkənin kəşfiyyatına bağlı olduğu kimsəyə sir deyildi. Amma sonra Sasnat Serrar örnəyi var ortada. Qərb kəşfiyyatı da bizdə bəzi o Sovet detekasına bağlı olanları sonra Qərbdəki kəşfiyyat xidmətləri necə öz agentinə çevirmədilər. Onların da bir qismi işləyir Qərb kəşfiyyatına. Burada bilmək olmaz ki, kimin tapşırığı ilə onlar o insidentə əl atıblar. Ona görə də siz fikir verdinizsə, mən burada sözümün canı var. Cənab prezident ümumiyyətlə kimsəni ayırmadı. Böyük dövlətlər, onlar da məsuliyyət daşıyırlar deyirdi. Yəni, burada konkret olaraq ayırma söhbəti yoxdur. Söhbət ondan gedir ki, bəli, əvvəl qarşı durmadan regionda həm hərbi mövcudluqlarını, həm də bütövlükdə mövcudluqlarını təmin etdiklərini düşünənlər, buna təzik obyekti kimi baxanlar, indi yenə də bu qarşı durmanın qalmasında maraqlıdırlar. Və bu, bunların hamısına aid. Təkcə birinə aid deyil. Yəni, bunu xüsusi vurulamağa ehtiyac duyduq. Təşəkkür edirəm. Rejissorumuz qeyd edir ki, növbəti fragment hazırdır. İqtibasa nəzər salaq, daha sonra söhbətimizə qayıdırıq. Antiterror əməliyyatı qaçılmaz idi. Ermənistan mövqeyində təzadlı məqamlar artıq bir qayda kimi müşahidə olunur. Əgər hər hansı bir həftə təzadlı bir-birini inkar edən açıqlama verilməsə, Ermənistan tərəfindən biz artıq şübhə etməyə başlayırıq ki, görəsən, nələr baş verir. Bir tərəfdən Azərbaycanın ərazi bütövlüyünü rəsmən tanıyan dövlət və 2022-ci ilin oktyabr ayında bunu bəyan edən dövlət digər tərəfdən bizə qarşı ərazi iddialarından əl çəkmirdi. Bunu həm onların açıqlamaları göstərirdi, onların qanunları, o cümlədən onların əsas qanunu bunu göstərir və eyni zamanda separatçı qüvvələrə Ermənistan rəhbərliyi tərəfindən göndərilən təbrik məktubları göstərir. Bunu görmək istəməyən bugün Ermənistanın arxasında durmağa çalışanlar bilməlidirlər ki, heç nəyi gizlədə bilməyəcəklər. Bizim ərazi bütövlüyümüz tam bərpa olunmalı idi və biz 2-ci Qarabağ müharibəsindən sonra bu məqsədə məqsədyönlü şəkildə addımlayırdıq.
İndi bütün hadiseleri yeniden dilə getirmeye ihtiyaç yoktu. Azerbaycan halkı her şeyi yaxşı bilir ve her şeyi yadda saxlayır. Her bir adımımızın məntiqi mənası var idi. Her bir adım evvelki adımın məntiqi davamı idi. İstər Laçın-Xankəndi yolu ilə əlaqədar, istər antiterror əməliyyatının keçirilməsi ilə əlaqədar və digər adımları da mən qeyd etməliyəm. O cümlədən Azərbaycan və Ermənistan şərti sərhədində baş vermiş hadisələr, hesab edirəm ki, bax, bugünkü reallığın əldə edilməsi üçün çox önəmli rol oynamışdı. Ola bilər, o vaxt bəziləri bunu tam dərk edə bilmirdi, obyektiv səbəblərə görə. Ancaq bugün keçmişə baxdıqda hər kəs görür ki, bir dənə də olsun adımımız situativ xarakter daşımırdı, avantura xarakter daşımırdı və mənasız deyildi. Biz artıq qeyd elədik ki, andiçmə nitqində eyni zamanda yeni dövrün başlanması haqqında məsələ ifadə olundu. Əlbəttə ki, yeni dövrün yeni xüsusiyyətləri var, yeni çağırışları var, eyni zamanda yeni riskləri var. Bu risklər sırasında ilk növbədə Prezident İlham Əliyev ideoloji risklər məsələsindən başladı. Əlbəttə ki, biz bəlkə də son 10, bəlkə də bir qədər də çox müddətdə bu ideoloji məsələlərdən geosiyasi alət kimi, eyni zamanda münaqişələrdə vasitə kimi istifadə olunmasının, əsas istifadə olunmasının şahidi olmuşuq yaxın regionumuzda ələlxüsus və bu məsələlərin Azərbaycana qarşı təzyiq və təhdid vasitəsi kimi, yəni Azərbaycanı zəiflətmək üçün istifadə olunmasını da demək yəqin ki, çox sadə bəlkə də səslənər. Amma bu risklər qalmaqdadır, bunlar yeni forma alacaq. Bu yeni formalardan qorunmaq üçün Azərbaycanın dövlət xətti nədən ibarətdir? Bəli, tamamilə doğrudur. Əslində, cənab prezidentin çıxışında toxunduğu bir neçə vacib məsələdən biri də gənc nəslin tərbiyəsi, bu prosesdə ailənin rolu, məktəbin rolu və eyni zamanda ideoloji işin qurulması məsələsidir. Üzrə, gənc nəslin, yəni gənc nəsil daha çox təsirə məruz qalan hissədir, ona görə... Bəli, tamamilə bir mənalıdır. Yəni, bugün biz əslində gördüyümüz ondan ibarətdir ki, hərb müstəvisində Azərbaycan üzərində qələbə çala bilməyən dövlətlər ideoloji işi daha da gücləndirirlər. Və bu ideoloji işin mahiyyəti ondan ibarətdir ki, Azərbaycanın qazandığı qələbəni gözdən salmaq, nüfuzdan salmaq, seçki ilə bağlı davamlı olaraq yanlış təbliğat aparmaq, biz bunu xarici medianın nümunəsində açıq aydın görürük. Eyni zamanda gənclərin milli mənəvi dəyərlərimizdən uzaqlaşdırılması, öz soyundan, kökündən soyudulması istiqamətində addımların atılmasıdır, ailə dəyərləri məsələsidir. Yəni, bu proseslər əslində çox geniş bir formada özünü göstərir. Yəni, bugün biz dini müstəvidə də bunu açıq aydın görürük. Yəni, dini müstəvidə də bu istiqamətdə işlər aparılır. Ümumiyyətlə, dünyada bugün ən çox biz qərbin siyasətinə baxanda dövlətləri məhv etmək üçün, xüsusilə müsəlman ölkələrini iki alətdən istifadə edirlər. Onun biri milli məsələdir, biri dini məsələdir. Və bugün baxın, istənilən Ərəb ölkəsinin nümunəsində biz bunu görürük. Və eyni zamanda dini müstəvi ilə bərabər milli müstəvi məsələsi, cənab prezident o məsələyə toxundu, Azərbaycançılıq, Azərbaycançılıq məfkurəsi ətrafında bizim insanlarımızın, gənclərin sıx birləşməsidir. Bilirsiniz, bugün bir tendensiya var, qərbin yüksək olması, qərbin üstün olması, gənclərdə qərbə həddən artıq marağın yaradılması, qərbin özünün güya demokratiyanın beşi olması, ədalətin beşi olması, hansı ki biz bunu bu proseslərdə görmədik. Və bunu da ən bunun digər xoşa gəlməz tərəfi odur ki,
bizim vətəndaşlar vasitəsilə edirlər. İndi biz burada çox məsələləri qeyd edə bilərik. Soros fondunun fəaliyyəti, gənclərin xaricə aparıb, orada təsir alması, təsirlərə məruz qalması, istiqamətində addımların atılması və ona görə də bugün bizim yəni üzərimizə düşən ən mühüm vəzifələrdən biri ideologiyanın gücləndirilməsi, yəni burada əsas istiqamətlər nədən ibarətdir? Milliliyin qorunmasıdır. Uzun əsrlər boyu bizim əldə etdiyimiz o birgə yaşayışın qorunmasıdır, təmin olunmasıdır. Bilirsiniz, bugün indi Cənab Prezidentin həyata keçirdiyi uğurlu siyasətin bir göstəricisi də Azərbaycanın bugün dünyada multikulturalizm mərkəzlərindən birinə çevrilməsidir. İndi biz bu barədə zaman-zaman danışırıq, amma Azərbaycandakı bu nümunə heç bir yerdə yoxdur. Baxın, indi bu sıradan bir məsələ kimi gələ bilər, amma Cənab Prezidentin and içməsində Azərbaycandakı dini qurumların rəhbərləri ön sırada iştirak edir. Təbii. Yəni, bu da yenə dövlətin o həyata keçirdiyi siyasəti göstərir. Biz müsəlman ölkəsi, amma biz heç bir dinlə öz dinimiz arasında ayrı seçkilik qoymuruq. Həm də Ceyhun müəllim, dövrlər keçdikcə bu cəmiyyətin ənənəvi məsələlərə, elə din daxil, ola bilər ki, baxışında bir qədər dəyişikliklər olur. Biz bu məsələləri qeyd etməliyik. Yəni, dəyərlərin aşılanmasına icazə verməməli odmə deyil ki, dünya trendlərindən geridə qalırıq, dünya inkişafından geridə qalırıq, elə demək? Tamamilə doğru. Nə qədər o tərəf, yox, o şov xarakteri çox olsa da, parılısı burada, çox olsa. Burada bilirsiniz, əslində bugün bizə sırınan ideologiya nədir oradan? Müasirlik dindən, milli mənəvi dəyərlərdən uzaqlaşma və qərbin istədiyi formada həyat tərzini yaşamaq. Təbii. Qərbin istədiyi nədir? Həm cinslərin təbliğidir, ailə dəyərlərin dağıdılmasıdır, məhv olmasıdır. O mənada da yəni biz ənənələrimizi qoruyuruq, milli mənəvi dəyərlərimizi qoruyuruq, amma müasirliyimizi də qoruyuruq. Baxın, müasirlik bizim heç bir formada tərbiyəsizliyi və yaxud əxlaqsızlığı yəni, bərabərləşdirilmir. Bizim bayrağımızda da bu məsələ öz əksini tapıb ki, biz həm türkük, azərbaycanlıyıq, İslam, müasirliyi və yeri gəlmişkən Cənab Prezidentin çıxışında İslamofobiya ilə də bağlı çox mühüm məqamlar var idi ki, bugün əslində Azərbaycan dünyada həm də İslamofobiya ilə çox açıq, aydın, sərt mübarizə aparan dövlətlərdən biridir. Halbuki əksər müsəlman ölkələrinin buna o qədər də münasibəti yoxdur. Misal üçün, Əl-Cəzairdə Cənab Prezidentin o çıxışı, həmin dövrdə Ərəb ölkələrinin liderləri hansı heyranlıqla o çıxışa baxır. Bilmem. Yəni, heç bir Ərəb ölkəsinin lideri açıq aydın bugünə kimi Fransanı sərt tənqid edə bilməyib. Qərbin hansısa dövlətinə açıq bir fikir bildirə bilməyib. Amma Azərbaycan bunu edib və o mənada da, yəni biz müasirliklə bərabər dəyərlərimizi qorumalıyıq. Çünki bilirsiniz, mən fikrimi yekunlaşdırıram, bəzən bizdə, mən bugün də onunla bağlı bir yazı yazmışdım, fikirləşirlər ki, və bizə sırmaq istəyirlər ki, bizim geridə qalmağımızın səbəbi bizim dinimizdir, bizim milli mənəvi dəyərlərimizdir. Yəni, biz ondan imtina etsək və tam onların istədiyi formada həyat tərzini yaşasaq, biz inkişaf edəcəyik. Bu da əslində nəyə aparır? Bu da yenə qeyd etdiyimiz kimi milli qopxluğa, milli dəyərlərdən imtinaya, öz kökündən, soyundan uzaqlaşmağa aparan bir məsələdir. Ona görə də həqiqətən də bu növbəti mərhələdə ən çox təhlükə oradan gələcək, daha çox pul yatıracaqlar, daha çox təbliğat aparacaqlar, daha çox media quruluşlarını dəstəkləyəcəklər. Və ona görə də bəli, yeni üsullarla və ona görə də biz, necə ki, biz yadınızdadır, bu xalq diplomatiyası falan Qarabağı unutmaq istəyirdilər. Bizə onu təbliğ edirdilər ki, unudulsun, onun indi biz qarşısını aldıq. İndi növbəti mərhələdə də bu cəhdlər mütləq olacaq. İdeoloji risklərlə bağlı iqtibas hazırdır. İzləyək, məqamı gəlmişkən daha sonra müzakirəmizə davam etdirəcək. Sərhədlərimizin qorunması eyni zamanda bizi xarici risklərdən qoruyacaq. Çünki ölkə daxilində risklər yoxdur. Bütün mümkün olan potensial risklər ölkəmizin hüdudlarından kənarda yerləşir və formalaşır. Və təhlükəsizlik tədbirlərinin bundan sonra da görülməsi vacib vəzifə kimi qoyulur. Biz həm fiziki risklərdən özümüzü qorumalıyıq,
təhlükəsizlik tədbirlərinin gücləndirilməsi nəticəsində və sərhədlərimizin möhkəmləndirilməsi nəticəsində həm ideoloji risklərdən özümüzü qorumalıyıq və ideoloji risklər sərhəd tanımır, xüsusilə indiki şəraitdə. Ona görə burada əsas vəzifə gənc nəslin vətənpərvərlik ruhunda, milli ənənələr ruhunda tərbiyə olunmasıdır. Bu məsələyə çox ciddi yanaşmalıyıq və mən bunu əsas vəzifələrdən biri kimi qoyuram. Gənc nəslin tərbiyə edilməsi bizim gələcəyimizin təmin edilməsi deməkdir. Bugün Azərbaycan xalqı bir yumruq kimi birləşib, bizi birləşdirən ümumi milli məsələ Qarabağın azad edilməsi idi. Bu məsələ artıq öz həllini tapdı və bu birlik daim olmalıdır. Milli birlik daim olmalıdır. Çünki Azərbaycanın önəmi artır, dünyada oynadığı rolu artır. Və əlbəttə ki, bizə qarşı bundan sonra da ideoloji təhribatlar nəinki istisna deyil, bunlar qaçılmazdır. Və biz bunu demək olar ki, gündəlik həyatda görürük. Bizim işimizə kölgə salmaq, bizi diskriminasiyaya uğratmaq, Azərbaycan haqqında əsassız və yalançı mənfi imic yaratmaq, bütün bunları biz gündəlik həyatda görürük və Azərbaycan xalqı görür və bundan hiddətlənir. Və biz elə bir gənc nəsil yetişdirməliyik ki, onlar da daim bax bizim kimi milli ənənələrə, milli mənəvi dəyərlərə sadiq olsunlar. Sağ olun, mənim simkiləz. Biz əsində Cənab Prezident bu çıxışını edərkən, mən fikirləşirdim ki, qarşımızdakı sadəcə Müzəffər Ali Başkomandan deyil, həm də Mütəfəkkir Ali Başkomandan. Çünki çox dəqiq dəyərləndirmə oldu risklərlə bağlı. Eyni zamanda risklərin qarşısının alınması üçün atılan addımlar da çox dəqiq şəkildə diqqətə çatdırıldı. Az öncə vurğulandı. Bizi iki risk gözləyir və bu risklər hər ikisi ölkə sərhədlərinə kənarda formalaşdırılır, dedi Cənab Prezident. Söhb, hansı sərhəddən kənarda, hansı dövlətlərdə? O dedi, biz qlobal layları tərpətmişik və kim düşünürsə ki, bunu bizə bağışlamaq istəyəcəklər. Yox, fürsət gözləyirlər. Qisas üçün fürsət gözləyirlər və biz bunlara belə bir fürsət verməli deyilik. Ona görə də siz fikir verdinizsə, Cənab Prezident, qarşıda duran vəzifələrdən danışarkən birinci nəyə toxundu? Ordu quruculuğu. Güclü ordu. Güclü ordu və özünün güclü hərbi sənayi kompleksi olan silah ixracını böyük şəkildə azaldan öz sözləri ilə desək, xaricdən asırlığı, belə bir ordu quruculuğuna stat verildiyini Cənab Prezident açıq şəkildə diqqətə çatdırıldı. Bu, məhz o, xaricdən gələn o fiziki təhdidin, fiziki gücün qarşısına qoyulacaq bir səddir. Və burada bir daha aydın olur ki, bizim üçün bu ordu quruculuğu, ordunun daha da gücləndirilməsində məqsəd sadəcə olaraq Ermənistanın başqaldırmaması deyil. Burada əsas məqsədlərdən biri Ermənistandan dəyənək kimi istifadə edilməsinə imkan verməməkdir. Artıq görürsünüz ki, bəzi böyük dövlətlər Ermənistandan dəyənək kimi istifadə edə bilmir. Necə ki, əvvəl edirdi. Etməyə cəhd edənlər isə artıq elə bir reallıqla özləşməlidirlər ki, bu mümkünsüz olsun, buna hesablanır və eyni zamanda orada bir fikir də açıq diqqətə çatdırıldı. Biz, Cənab Prezident dedik ki, yeni dünya savaşının astanasındayıq. Bilərəkdən bəzi ekspertlərə istinad edərək, bəziləri deyirlər ki, hətta başlayıbdır. Və bu da elə-belə deyilmədi, siz gözəl bilirsiniz bunu. Və yəni ki, bilirsiniz ki, bu dünya savaşı gedəndən də bundan ən çox əziyyət çəkən ən zəif dövlətlər olur. Bəziləri hətta yer üzündən silinir. Yəni, bir daha dövlət başçısı burada onu göstərdi ki, cəmiyyət üçün də bizim burada güclü ordu yaratmamızın hədəfi sadəcə Ermənistan deyil. Və ikinci məsələ, dərhal güclü ordudan sonra
məhz gəldi həmən milli dəyərlərin qorunması, gənclərin tərbiyəsi məsələsinə. Üçüncü məsələ vətəndaş quruculuğu, tolerantlıq məsələsi paralel. Siz fikir verirsiniz. Vətəndaş quruculuğu və ayrı-ayrı etnik qruplar arasındakı o birgəlik, ona görə cənab prezident orada elə belə vurğulamırdı ki, biz bu qələbəni birgə əldə etmişik. Bütün buradakı etnik qruplar, bütün xalqların təmsilçiləri birgəsinə gələrək bu qələbəni əldə ediblər. Bu yırtıcı güclərin arxasında durduğu bu qələbəni zorla qoparıb onların əlindən alıblar. Və təbii ki, burada məhz o ideoloji riskə ən yatımlı təcrübəsizlik yüzündən və biraz da maksimalizmə varmaq yüzündən olan o zəif təbəqə gənclərdir. Ona görə də burada gənc nəslin yetişdirilməsinə xüsusi önəm veriləcəyini deyir ki, bu da son dərəcə təbii ki, əhəmiyyətli bir məsələdir. Və ümumi bu məsələdən bilirsiniz, orada cənab prezidentin vurguladığı məqam vardır. Biz mütləq güclü olmalıyıq. Bəli, bu dövlət bütövlükdə güclü olmağa möhkəmdir və məhkumdur. Əgər biz ümumiyyətlə güclü olmasaq, güclü olmağa çalışmasaq, bu bütövlükdə bizim üçün cinayət ola bilər. Ona görə də burada yeni milli ideologiya məsələsi meydana çıxır, cənab prezidentin bu etdiyi çıxışa dayanaraq. Bu milli ideologiya olacaq çox ehtimal ki, böyük millət. Azərbaycançılıq və bu Azərbaycançılığın davamı olaraq böyük millətə aparıb çıxarılmalıdır ki və bütün hər kəs görməlidir ki, bu millət deyilən sadəcə 10 milyondan ibarət deyil və bu güclə istər-istəməz hesablaşmalı olacaqlar və burada da əsas körpü nə olacaq? Milli dəyər, tolerantlıq, kökünə bağlılıq, soyuna bağlılıq, dininə bağlılıq, cənab prezidentin təbirincə deyicək, adət və ənənəsinə bağlılıq. Milli məsələlərin qabardılmasını ələxsus, yəni əllə yetişə bilmədikləri təqdirdə o yeni texnoloji vasitələrlə, sosial şəbəkələr vasitəsilə çox aktivləşdiyi dövrü biz 44 günlük vətən müharibəsinin gedişatında da hiss elədik, amma heç bir formada bunun təsir indikatorlarını da görmədik. Ona görə ki, birlik məsələsi var idi. İdeoloji risklərlə bağlı fikriniz varsa eşidək, daha sonra digər məsələyə. Bəli, təbii biz hərb meydanında qalib gəldik. Ancaq bir anlıq belə biz sakitləşməməliyik, diqqəti əldən verməməliyik. Bilirsiniz, Qərbdə Amerika Birləşmiş Ştatlarında indi müharibənin aparılmasının koqnitiv üsulları, planları hazırlanır. Artıq müharibələr hərb meydanı ilə yanaşı insanların şuurunda ideoloji risklər üzərindən aparılır. Və cənab prezidentin vurguladığı kimi bu risklər sərhəd tanımır. Həmçinin kiber təhlükəsizlik, ideoloji risklərinin adına çəkdi cənab prezident. Bilirsiniz, bu koqnitiv üsullara qarşı mübarizə aparmaq üçün həm güclü mənəvi dəyərlərə sadiqlik, milli vətənpərvərlik ruhunda gənclərin böyüməsi, tərbiyə alması çox mühümdür və Azərbaycançılıq məfkürəsi təbii ki, bütün bunların qarşısında bir sipər kimi dayanmalıdır, dayanır da. 44 gündür müharibədə biz bunun şahidi olduq. Nə yazıqlar olsun ki, bax bizim elə bu Avropa ittifaqından üzü şərqə doğru Azərbaycana qarşı istifadə olunan alətlər məhz bu bizə yad olan ancaq ümumbəşəri dəyərlər kimi, ideoloji dəyərlər kimi sırınmağa çalışan dəyərlər. Məsələn, agresiv feminizm, LGBT dəyərləri, hansı ki bunlar nəinki Azərbaycan üçün, heç ümumbəşəri dəyərlərə zid bir məsələlərdir. Məsələn, mən bilirsiniz, Avropa parlamentində bu yay iyun ayında seçkilər keçiriləcək. Avropa parlamenti ilə iş üzrə Milli Məclisin nümayəndəyətinin üzvü kimi çox yaxından izləyirəm. Avropada yeni bu dəyərlərin üzə çıxardığı bir neofaşist partiyalar və onların əsasında hərəkətlar üzə çıxmaqdadır və çox böyük ehtimalla bu populist, sağ təmayüllü ifrat partiyalar çox böyük ehtimalla Avropa parlamentində seçkiləri udacaqlar. Yəni, bu İkinci Dünya müharibəsindən əvvəl o faşist ideologiyalarının yeni bir formada Avropada üzə çıxmasının biz təkrarını görürük. Sanki tarix təkrarlanır. Amma biz bu qeyd etdiyiniz dırnaqarası dəyərlərin, yəni heç bu özü qlobal dəyər sisteminin zəncirində bir həlqə deyil, onun çox aktiv həm də təbliğatını şahidi, müxtəlif platformalardır. Bəli. İstənilən bir video platformu daxil olduğumuzda, hətta dizgi filmlərində belə başlayıblar onun təbliğini. Bir mənalı, bəli.
Ama bugün hemen o sorusu. Ya bundan necə qorunmalı? Çünkü gənc birbaşa təmasdadır. Yani gününün böyük faizi elə bu texnoloji inkişafdır. Texnoloji inkişaf həm də bu ideoloji riskin tərkib hissəsi kimi silah kimi istifadə oluna bilər. Burada biraz həm də məlumatlıq səviyyəsinin çox olması. Məlumatlıq, immunitetin yaradılması, immunitetin təbii təhsil, kiber təhlükəsizliyə hazır olmaq. Bax, bir ay bundan öncə elə bir örnək gətirmək istəyirəm. Bizim parlament sesiyasında da həmkarlarım bu məsələni qaldırmışdılar. Niderlandın parlamentində bir dinləmələr keçirilmişdi və Niderland Xarici İşlər Naziri çıxışında Azərbaycana qarşı sərsəm bəyanatlar səsləndirmişdi. Bunların ümumi proqramı, agendası nədən ibarətdir? İnsan hüquqları, güya hansısa dəyərlərə zid xarakterli hərəkətlərin onlara sərf etməyən ölkələrdə, onlarla hesablaşmayan ölkələrdə yayılmasını ifşa güya edirlər və belə bir bəyanatlar yayılır. Məsəl üçün, elə həmin o Niderlandla bağlı demək istəyirəm. Niderlandda bu yaxınlardan keçən il noyabr ayında seçkilər keçirilmişdi və Geert Wilders adlı bir şəxs və onun partiyası qalib gəldi. Həmin bu Geert Wilders kimdir? Bu islamofob, türkofob, indi isə yeni bir tendensiya yaranıb, Azərbaycanofob çıxışlar edir. Və çox böyük ehtimalla həmin bu Geert Wilders kimi şəxslərin ideoloji təsirinə düşən Niderlandın Xarici İşlər Naziri gəlib Niderland parlamentində ölkəmizə qarşı belə sərsəm bəyanatlar səsləndirir. Və hətta təsəvvür edin ki, Avropada, Niderlandda o dəyərlər o qədər deqradasiya uğrayıb ki, həmin o Geert Wilders kimi şəxslər etnik türkləri orada hədələyirlər ki, Niderland vətəndaşı olan etnik türklər ki, siz Türkiyədə AKP partiyasını, Prezident Erdoğanın siyasətini dəstəkləyirsinizsə, sizin ölkədən qovulmağınız məsələsi qaldırıla bilər. Ümumiyyətlə, yenə də bu neofaşist dəyərlər, bu yeni ideoloji risklər bunların qarşısı alınmalıdır. Bizim buna kifayət qədər gücümüz var, buna kifayət qədər resursumuz var. Elə 44 günlük vətən müharibəsində o vətənpərvərlik ruhunda böyüyən əskərlərimiz bütün bunların hamısına cavab verir. Çünki burada təkcə insanın fiziki, peşəkar hazırlığı ilə yanaşı onun mənəvi dəyərlərdir. Bax, həmin bizi sevməyən, bizdən qorxan, qıcıqlanan insanlar yeni bir formalaşmış Azərbaycan Türk oğlunun bu obrazını, bu imicini qəbul edə bilmirlər. Çünki bu heç bir dəyərlərə açıq deyildir onların o dırnaq arasında. Bu yalnız vətənpərvərlik, öz xalqına güvən, liderinə etibar edən həmin o əskərdir ki, ölümə gedir və öldürürdü. Bax, bunlar açıq deyil, yox, yəni təsirə məruz qalmış. Təsirə məruz qalmış. Daha bir sinkronumuz var, yəni açılış, andışmə mərasimindəki Prezident İlham Əliyevin nitqindən bir iqtibas. Qarşımızda duran əsas vəzifələrdən biri ordumuzun, silahlı qüvvələrimizin daha da gücləndirilməsidir. İkinci Qarabağ müharibəsindən sonra bu istiqamətdə çox böyük addımlar atıldı və mən müxtəlif vaxtlarda bu məsələ ilə bağlı öz sözlərimi demişdim və demişdim ki, bugün Azərbaycan ordusu 2020-ci ildəkindən daha güclüdür və cəmi bir neçə saat davam edən antiterror əməliyyatı bunun bariz nümunəsidir. Bugün silahlı qüvvələrimizin gələcək inkişafı ilə bağlı lazımı addımlar atılır. Lazımı silah-sursat texnika alınır, yeni silahlı birləşmələr yaradılır, xüsusi təyinatlı qüvvələrin sayı bir neçə dəfə artırılıb, yeni yaradılmış komanda silahlı birləşmələrinin sayı minlərlə ölçülür və bu proses davam edir. Və biz elə ordu yaratmışıq ki, və bundan sonra da bu işlər davam edəcək ki, heç kim bizə sataşa bilməz və gələcəkdə belə bir fikirdə də ola bilməz. Və bu günlərdə baş vermiş Ermənistan tərəfindən yeni təhribat bir də göstərdi ki, dərhal adekvat cavab verildi, düşmən cəzalandırıldı və bir daha onlara və əsasən onlara ürək dirək verən və bizim üstümüzə göndərən qüvvələrə siqnal idi ki, bizim qabağımızda heç kim dura bilməz. Nə qədər Ermənistanın havadarları olarsa, heç kim bizi dayandıra bilməz. Bizim siyasətimiz beynəlxalq hüquqa əsaslanır.
Cənab, bir araşdırma var idi. 2024-cü ilin yanvarında dərc olunmuşdu. Səhv etmirəmsə Britaniya nəşri idi. Yeni dövrün yeni düzəni, New Order, yeni düzəni haqqında bir mülahizələr idi. Və onlar əlaqələndirirlər bu məsələni 2024-cü ilin qlobal səviyyədə seçki ili olması ilə bağlı və bundan sonraki məsələlərdə geosiyasətdə nələr dəyişəcək. Orada bir element xüsusi vurğulanırdı. Bu, astro siyasətdən gedir söhbət. Çünki hazırda ölkələr təkcə yer kürəsi əraziləri üzərində təsirlərini deyil, eyni zamanda kosmos sahəsindəki təsir məsələlərində xüsusilə aktuallaşıblar və orada daha çox yer və daha çox təzyiq vasitəsi kimi hətta çıxış etmək niyyətindədirlər. Əsas qruplarda var və eyni zamanda bu kluba üzv olan ölkələrə də bir qədər qısqancılıq məsələsi var. Ona görə ki, elə təkcə dövlət başçı texnoloji məsələlərdən toxundu. Biz texnoloji məsələlər belə deyək, reallaşması nəticəsində açıq desək bizim orbitdə olan peyklərimiz vasitəsilə bu məsələlərə nə qədər dəstək oldu hissəsinə toxunsaq, kifayət qədər fərqli bir mənzərə yer alar. Bu barədə az danışılsa da daha çox effekt olur və biz eyni zamanda bu kosmik ailənin üzvüyü, bu özü də davam edici bir hal kimi, proses kimi davam edir. Ötən biz astronavtika sərgisinin, daha doğrusu forumuna ev sahibi elədi. Bu da çox böyük bir əslində hadisə idi. Bu ilki tədbirlərə də digər istiqamətdən yanaşsaq, COP29-da, əlbəttə qlobal səviyyədə olduqda biz astrosiyasətdən danışırıqsa bu məsələ birbaşa olaraq texnoloji inkişafla bağlı olandır. Və bizim elə danışdığımız o ideoloji təhdidlər, eyni zamanda təzyiqlər də bu alətlərin tərkibində də daha çox müasir alətlər, müasir texnoloji alətlərdən istifadə məsələsi yer alır. Azərbaycan 4-cü sənaye inqilabının mərkəzlərindən biri kimi çıxış edir. Yəni, çox az ölkənin şəhərləri var ki, Bakı onlardan biridir ki, bu məsələ məhz Azərbaycan ərazisindən keçir. Yəni, biz ya qeyd olundu ki, Azərbaycanın öz nüfuzu artıq regional çərçivələri aşıb qlobal səviyyədə bizim təsir imkanımız var. Eyni zamanda qısqancılığın səbəbi kimi həm də bu məsələni qeyd edə bilərik mi? Çünki biz kosmik ailənin üzvüyük. Orada da fəaliyyət sərpəzliyi, hərəkət sərpəzliyi qarşı tərəfləri çox geniş mənada qıcıqlandıra bilər. Yoxsa bir əlavə görə bilərik mi? Bəli, siz çox məsələlərə, vacib məqamlara toxundunuz. Ümumiyyətlə, bu, biz yeni dünya nizamının qurulmasından çox danışırıq, amma görünən odur ki, dağıdırlar, amma hələ ki, qurulma ehtimalı çox zəifdir və mən düşünürəm ki, bunu qura bilməyəcəklər. Yəni, məqsədli şəkildə beynəlxalq təşkilatların nüfuzdan salınması, baxın, bugün BMT hansı rol oynaya bilir, hansı bir fəaliyyət var. Və bu həm məqsədli, həm də bugün proseslər onu aparır ki, bu nizam dağılır və bunun qurulması, başa çatdırılması, sona çatdırılması hələ ki fəzada görsənmir. Və cənab prezident çıxışında çox önəmli bir məqama toxundu ki, bəlkə də biz gələcəyik, biz türkçülük, türk dövlətləri, biz bu istiqamətdə özümüzü gücləndirməliyik. Çünki bugün nicat, bugün çıxış yolu bu birlikdədir. Çünki artıq o biri qurumlar öz fəaliyyətini göstərə bilmir və əlbəttə bir də İslam Əməkdaşlıq Təşkilatı məsələsi. Mən yeri gəlmişkən bir məsələyə toxunmaq istəyirəm. Xatırlayırsınız, illər öncə Azərbaycanda çox müzakirə olunurdu. Bizə ümumiyyətlə peyk lazımdırmı? Niyə Azərbaycan bu qədər vəsaiti xərcləyir və biz belə bir addım atırıq? Nə baş verdi? Müharibədə bizim üstünlüyümüzü təmin edən vasitələrdən, alətlərdən biri də həmin peyklər oldu. Bir mənalı. Bugün o dövlətlər güclüdür. İndi baxın, bütün dünya ölkələri səmaya qalxmaq üçün, sizin qeyd etdiyiniz kimi, orada nəzarəti əldə etmək üçün, oradan yerə nəzarəti təmin etmək üçün yarışa giriblər. Bütün dövlətlər davamlı olaraq bu peykləri buraxırlar və bu istiqamətdə iş aparırlar. O mənada da, yəni biz Azərbaycanın yeni hədəf və məqsədlərindən biri də cənab prezidentin çıxışında texnoloji inkişaf olduğunu bir daha gördük. Orada çox vacib məqamlara toxundu. 2000 gəncin texnoloji biliklərə yiyələnməsi və gələcəkdə o istiqamətdə adımların atılması. Əslində, bugün proses ona gedir, süni intellekt, 4-cü sənaye inqilabı istiqamətində görülən işlər
Və bu texnoloji inkişafdan qalan dövlətlər, bu istiqamətdə heç bir iş apara bilməyən dövlətlər bugün bu dünya siyasəti ilə ayaqlaşa bilməyəcəklər. Və o mənada da Azərbaycan çox haqlı olaraq bu işləri həyata keçirir. Yəni bilirsiniz, bu COP29-un Azərbaycanda keçirilməsi, ümumiyyətlə bugünə kimi Azərbaycanda həyata keçirilən bu yarışlar, tədbirlər, bunlar sıradan bir məsələ deyil. Cənab Prezident çox gözəl dedi. Biz heç bir situativ, mənasız addım atmamışıq, bugünə kimi də atmayacaq. Və o mənada da bu çox önəmlidir. Və bugün Azərbaycan bu nedir? Bir dənə Cənab Prezidentin o sərhəddəki məsələ ilə bağlı, əslində biz ona bayaq toxunduq, qısa formada üzərindən buyurun, mən keçəcəm. Mənim gördüyüm ondan ibarətdir ki, bugün Qərbin yanaşmasında qaynar nöqtə, təxribat nöqtəsi Azərbaycan-Ermənistan sərhədidir. Məqsədli şəkildə ora qüvvələri yığırlar. Bu həm də Rusiya-Qərb qarşı durmasının növbəti bir təzahür formasıdır və ona görə də onlar oradan təxribatlar törədərək bizim nəbzimizi yoxlamağa çalışırlar. Baxın, Çexiyə vətəndaşı keçdi, orada təxribat ola bilərdi, Azərbaycan ayıq-sayıq davrandı, növbəti addım isə bu oldu. Və çox yerində və haqlı olaraq da Azərbaycan, bax o, bizə qarşı atəş açılan ərazini darmadağın etdi. Əslində, bu həm də gələcəkdə baş verə biləcək təxribatlara mesajı idi ki, birini etsəniz, onun edəcək. Çünki əslində, bugün Fransada, bugün həmin dövlətlər də həmin istiqamətdə Azərbaycana qarşı təxribat hazırlayırlar. Bugün bizim o yüksəklikləri əldə etməyimiz onları ciddi formada narahat edir. Onlar gecə-gündüz düşünürlər, indi Paşinyan güzgü formatını ilə belə demirdi. Necə Azərbaycan oradan uzaqlaşdırmaq olur? Ona görə də o mənada da yəni bu formada addımların atılması və qeyd etdiyimiz kimi birlik, yəni dünya siyasətində düzgün mövqeyinin yerin seçilməsi istəmirlər, biz də istəmirik. Bizim çox ehtiyacımız var onlara. Onlar yəni atdıqları addımlar, gördüyü işlər baxın nədən ibarətdir. Ancaq ikili standart, ancaq qərəz, ancaq təxribat, ancaq tərəf saxlama. Biz öz işimizi onsuz da görmüşük və görməyə də davam edəcəyik. Saməm, siyasi, iqtisadi, hərbi müstəqillik ilə bərabər, eyni zamanda texnoloji müstəqillik məsələsindən gəlir söhbət. Əlbəttə ki, bu texnoloji inkişaf elə bir məsələdir ki, ölkələr arasında daha çox birgə əməkdaşlığı istəyir, nəinki fərqli istiqamətdə inkişaf etməyi, amma bu sahədə kifayət qədər o müstəqillik və söz sahibi olmanın çox uzun müddətli bir perspektivi görünməkdədir. Hazırda biz hansı mərhələdəyik və yeni dövrün, yeni hədəfləri sırasında məhz bu texnoloji inkişaf məsələsində daha hansı məqamlar özünü ehtiva edir? Biz, Sülfət Məhəm, ümumiyyətlə, Cənab Prezident bu qəbildən olan çıxışlarında sıralanmanı elə-belə necə gəldi aparmır. Onun hamısının bir özünün məntiqi ardıcıllığı olur. Bu dəfəki çıxışında da dördüncü vəzifə kimi məhz bu işğaldan azad olunmuş torpaqlardakı quruculuq işləri oldu və beşinci vəzifə məhz iqtisadi artım məsələsinin üzərinə gəliləndə burada bu texnoloji inkişafa toxunuldu. İqtisadi artımdan danışılanda birincisi oradan toxunuldu ki, artıq investisiya iqlimi dəyişir Azərbaycanda və tamam başqa sahələrə investisiyalar yatırılır və ən önəmli investisiya yatırılan sahələrdən biri, məsələn, bu mənim üçün yenilik idi ki, bərpa olunan enerji sahəsinə investisiya yatırmaq üzərində yarışa çıxıblar. Yəni, Azərbaycan kiməsə demir, artıq bura böyük investisiya üçün yarışa çıxıblar, o xüsusi vurğulandı. Burada Cənab Prezidentin çıxışında onu da vurguladı, kiber təhlükəsizlik, süni intellekt məsələsi və bunlar təbii ki, birbaşa texnoloji inkişafa bağlıdır. Bilirsiniz, texnoloji inkişafla bağlı məhz danışılanda mənim gözlərimin önünə xüsusi təyinatlı gəldi. Bəsində xüsusi təyinatların yeni bir növüdür. Xatırlayırsınızsa, 2-ci Qarabağ savaşına kimi biz bilirdik ki, xüsusi təyinatlı var. Amma onların rolu nədən ibarət olacaq, onlar necə eləyəcəklər, onlar bu savaşda hansı rol oynayacaqlar, onda bəlli oldu. İndi bunu nəyə görə deyirəm? Cənab Prezident dedi ki, çox böyük inkişaf gözlənir qısa vaxtda qarşıda. Məsələn, o
kadrların hazır, o teknoloji inkişafı təmin edecek kadrlarla bağlı dedi. Dedi ki, artık bir neçə min kadrlar hazırlanır və bunlar çok tez bir zamanda siz görəcəksiniz ki, hansı inkişafa, yüksək inkişafa nail olacaklar. Yani ona göre deyirəm ki, həmin kadrlar hazırlığından danışılanda istər istəməz fikirləşdim ki, texnoloji sahədə də məsullar xüsusi təyinatlı rol oynayacaklar bir növ və bizim baxmayaraq ki, biz yetərincə hamımız informasiyalı adamlarıq, amma mənim üçün yenilik idi ki, məhz belə bir kadrların doğrudan da dövlət hazırlığına aparır. Yani, əlbəttə ki, çox sevindirici bir yenilik idi. Və burada texnoloji inkişafdan söhbət edərkən, burada cənab prezident bir sahəni yenə vurğuladı. Bu, hərbi sənaye kompleksidir. Hərbi sənaye kompleksi məhz yeni texnologiyaya əsaslanacaq. Yəni, o elə belə demirdi ki... Sayın, çox üzüksən rejissorumuz bizə qeyd edir ki, elə bu məsələ ilə bağlı, yeni dövrdə yeni ordu quruculuğu məsələsində bağlı, hərbi sanayi kompleksinin necə olmasıyla bağlı çıxışdan birisi artıq hazırdır. İzləyək, daha sonra söhbətimizi elə qaldığımız yerdən davam etdirəcək. Dünya faktiki olaraq üçüncü dünya müharibəsinə çox yaxındır. Bəziləri hesab edir ki, artıq bu üçüncü dünya müharibəsi başlamışdır. Müxtəlif fərziyələr ola bilər. Təbii ki, müasir müharibələr əvvəlki müharibələrdən fərqlənir. İkinci dünya müharibəsi ilə bugünkü müharibələri müqayisə etmək belə mümkün deyil. Və təbii ki, bir çox ölkələr bugün hərbi sahəyə diqqət yetirməyə başlamışdır. Biz isə bunu artıq 20 ildən çoxdur edirik. Və bugün bizdə əldə edilmiş təcrübə, o cümlədən döyüş təcrübəsi əvəz olunmazdır. Bizim ordumuz təlimlərdə yox, paradlarda yox, döyüş meydanında öz gücünü göstərmişdir. Bu həm də fikrimizi qüvvətləndirmiş oldu. Əlbəttə ki, davam edin. Bəli, elədir və mən ümid edirəm ki, bizim ordumuz ki, necə paradlarda yox, döyüş meydanında öz gücünü göstərib. Bizim hərbi sənaye kompleksimizdə başqaları kimi o paradlarda gücünü göstərənlər kimi hər hansı bir hərbi texnikanın ki, son dərəcə yüksək keyfiyyətə malik olduğunu deyib, sonra döyüş vəziyyətində, pis vəziyyətdə qalanlardan fərqli olaraq, məhz həmin o gəncliyə, o texnoloji inkişafa dayanaraq, dünyada rəqabətdə davamlı hərbi sənaye məhsulları buraxacaq. Yəni, cənab prezident orada xüsusi vurğuladı ki, biz ixrac potensialını dəfələrlə artıracaq. Yəni, hər kəs onu çox gözəl bilir ki, Azərbaycan prezidenti populizmdən tamam uzaqdır və dəqiq əmin olmadığı heç bir şey demir. Silah bazarı da kifayət qədər ənənəvi, yəni daha doğrusu ənənəvi yox. Yox, oyunçular var. Böyük gəlir gətirən həm də böyük gəlir gətirən, həm də ənənəvi oyunçular var. Ənənəvi oyunçular, bəli, o bazarın özünün bəlli bir qayda, insarçılıq, bəli, insarçılığı var və bu sahədə kifayət qədər açıq mesaj verildi əslində. Amma insan dağıdılacaq. Bilirsiniz necə dağıdılacaq? Türk dünyası birliyi elə belə vurğulanmırdı. Azərbaycanın istehsal edəcəyi o yüksək texnologiyaya dayanan silahın alıcıları artıq məlumdur. İlk növbədə kimlər olacaqlar? Əlavə eləmək istəyirdim. Buyurun, əlbət. Sayın mənim, çox gözəl məqamı vurğuladınız. Cənab prezident həm 3-cü dünya müharibəsi ilə bağlı, həm hərbi potensialımızın gücləndirilməsi ilə bağlı önəmli məqamları vurğuladı. Bilirsiniz, siz də bayaq qeyd etdiniz yeni dünya düzəni. Mən hesab edirəm ki, artıq necə ki, Pax Britannica, Britaniyanın hegemonluğu dövrü sürmüşdür bir neçə əsr, birinci dünya müharibəsindən sonra və ikinci dünya müharibəsindən sonra tamamilə Pax Americana, yəni Amerikan hegemonluğu olduğu bir dövrlə dəyişmişdir. Mən hesab edirəm ki, indiki yeni dünya düzəni artıq elə bir çox qütblü və yaxud da ki, Fransanın keçmiş xarici işlər naziri vardı. İndiki kabinetdən fərqli olaraq biraz başları işləyən hökumət idi. Laurent Fabius. O deyirdi ki, çox güman ki, sıfır qütblü və yaxud çox qütblü dünya Fransanın və bütün dünyanın maraqlarına uyğundur ki, bir-birimizlə savaş etməyək. Hərə öz qütbündə
öz deyək ki, qlobal gücünü və yaxud da regional gücünü qursun, rahat yaşasın. Və cənab prezidentin orada xüsusilə buna gətirən Türk dövlətləri təşkilatı və Türk dünyasına aid mesajı çox önəmli idi. Bilirsiniz, mən hesab edirəm ki, Pax Amerikana dövrünün tənəzzülə getməsi qaçılmazdır. Bu, 3-cü dünya savaşının nəticəsi olaraq Amerikan hegemonluğu başa çatacaq və biz bu məkanda, bu coğrafiyada böyük Türk dövlətləri təşkilatı, adını Pax Turan qoyun, Pax Türkikana qoyaq. Yəni, bu önəmlidir ki, böyük insan potensialı, 200 milyondan çox insanları, gənc əhalisi olan ölkələri, böyük sərvətləri olan ölkələri və böyük hərbi potensialı olan ölkələri və xüsusilə də kommunikasiya nəqliyyat dəhlizinin üzərində yerləşən ölkələri birləşdirir. Və hesab edirəm ki, cənab prezident onu havayı demədi ki, biz Azərbaycan olaraq Türk Dövlətləri Təşkilatının aparıcı liderlərindən biri, belə demək mümkünsə, parlaq ulduzu kimi, bax bu yeni dünya düzənində məhz bu istiqamətdə irəliləyəcəyik, buna nail olacaq inşallah və hesab edirəm ki, çox önəmli bir geosiyasi baxımdan istəsək, yanaşsaq, çox önəmli bir məsələ idi. Çünki bilirsiniz, o beynəlxalq münasibətlər nəzəriyyəsinə görə də Avrasiya məkanına, Heartland dediyimiz o regiona kim nəzarət edirsə, dünya liderliyinə də o adam, o qüvvə iddialıdır. Mən hesab edirəm ki, Türk dünyası, Azərbaycan artıq əsas məsələni həll etdi, torpaqlarımız işğaldan azad olundu və biz yeni bir dünya düzənində, bax bu Türk dünyası dövlətləri təşkilatının önəmli parçası kimi fəaliyyətimizi davam elətdirəcəyik və qlobal güclərdən bir olmalıyıq. Həmin o çox qütblü dünyanın bir qütbü biz olacaq. Təbii, o Heartland-ın üzərində də, o xətt üzərində Türk dövlətləri daha geniş mənada, Türk-müsəlman dövlətlərində yerləşməsini biz görməkdəyik. Bizim üçün ayrılmış efir vaxtının bitməsinə təxminən 3 dəqiqə, 2 dəqiqədən bir qədər artıq vaxt var və Türk məsələsində bağlı, Türk birliyi ilə bağlı sizin fikirlərinizi eşidək. Əslində, yəni biz bugün cənab prezidentin çıxışında o məsələnin üzərində xüsusi durduğunun bir daha şahidi olduq. Yəni bugün müxtəlif formatlar var, BMT müstəvisində, Avropa İttifaqı, Avropa Şurası və digər beynəlxalq qurumlar, təşkilatlar istiqamətində Azərbaycanın sıx bir əməkdaşlığı oldu. Amma indi qeyd etdiyimiz bu yeni bir dövrdə, yeni nizamda hesab edirəm bizim üçün önəmli məsələ cənab prezidentin də qeyd etdiyi kimi Türk dövlətləri arasında əməkdaşlığın gücləndirilməsidir və bu birliyin təmin olunmasıdır. Yəni bugün biz qeyd etdik, bu 2024-cü il çox ağır bir il olacaq, dünyanın 50%-dən artıq ölkəsində seçkilər keçiriləcək. Növbəti mərhələ çox ağır olacaq, Rusiya-Ukrayna müharibəsi proseslər gedir və hazırki vəziyyətdə ən optimal bir çıxış yolu təhlükələrdən, təhdidlərdən özünü qorumaq üçün yol Türk dövlətləri arasında əməkdaşlığın gücləndirilməsidir və bu özünü açıq şəkildə göstərir. Bu ideyanın güclənməsinin, əsasının qoyulmasının əsas müəlliflərindən biri də cənab prezidentdir. Azərbaycan, Türkiyə bu istiqamətdə çox fəal işləyir və hesab edirəm, cənab prezidentin ötən il Orta Asiya respublikalarına dəfələrlə səfər, onların Azərbaycana səfəri, bizim bu son bir neçə ildə əlaqələrimizin daha yüksək müstəviyə qalxması ondan xəbər verir ki, bu siyasət uğurla davam etdirir. Artıq biz bir sıra uğurlara nail olmuşuq və növbəti mərhələdə bu birlik, əməkdaşlıq gücləndiriləcək. Bu iqtisadi sahədə, sənayedə, hərbi sahədə və digər sahələrdə də özünü açıq göstərəcək. Mən təşəkkür edirəm hər birinizə. Əlavəniz var idi. Bir cümlə dəqiqəniz var. Bilirsiniz, əslində bu Türk birliyi məsələsi bizə həm də ona görə lazımdır ki, siz fikir verdinizsə, az öncə hörmətli həmkarım toxunmuşdu, Azərbaycan artıq özünün xarici siyasətini regional müstəvidən qlobal müstəviyə çıxarır. Cənab prezident dedi, bu islamofobiyaya qarşı mübarizədir, iqlim dəyişikliyinə qarşı mübarizədir və neokolonializmə qarşı mübarizədir. Burada biz ayrı-ayrı qurumların, həm Türk dünyasının, həm İslam Konferansı Təşkilatının orada adını elə belə çəkmədi, həm də qoşulmama hərəkatının potensialından istifadə edərək qlobal müstəvidə doğrudan da özünə əmin bir oyunçu kimi iştirak edə bilərik. Yəni, onu demək istəyirəm ki, bu Türk dünyası birliyinin arxasında sırf
Azərbaycanın maraqlarına cavab veren pragmatik məqsədlər də dayanır. Mən çox təşəkkür edirəm hər birinizə. Bizə ayrılmış efir vaxtı artıq yekunlaşdı. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, biz Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin and içmə mərasimindəki nitqindən irəli gələn məsələləri və yeni dövrün yeni hədəflərini müzakirə edirdik. Görüşənə dək.